Əvvəlki illərə nisbətən bu il bayramla əlaqədar Azərbaycanın qərb bölgəsində əlavə avtobuslar xəttə buraxılmayıb və bununla belə avtovağzalda heç bir sərnişin sıxlığı müşahidə edilmir. Buna səbəb isə dəmir yolu xəttində əlavə qatarların bayramla əlaqədar olaraq buraxılmasıdır. Qeyd edək ki, bu günlərdə Axtafa rayonundan Başı şəhəri istiqamətində 3 qatar yola salınır ki, hər birinə də tam olaraq biletlər satılır. Qatarlara biletlərin qiyməti isə yerlərinə görə dəyişərək 17, 38 və 114 manat təşkil edir. Bayram ərəfəsinə görə bizim sərnişinlərin sıxlığına görə biletlə biz təmin edirik. Hər bir qatara da biletimiz oldu. Sıxlığı aradan qaldırdıq. Biletlərin qiyməti neçədir ümumiyyətlə? Bax, o gedəcək. Biletlər 3 qiymətdən asılıdır. 17 manat, 38 manat, biri də 114 manatdır. Bizim vağzalımızda bayram əlaqədar heç bir sıxlığı yoxdur. İstənilən qədər yerlərdir, maşınlarımız var. Bayram əlaqədar elə problemimiz, çətinliyimiz yoxdur. Maşınlar hamısı yerində var. Hər yarım saatdan bir Bakıya maşınlar çıxır. Sıxlıq müşahidə olunur. Əlavə avtobuslar qoşulubdur, yəni bayramda. Ehtiyac yoxdur. Ehtiyac yoxdur. Kamran Əsçiparalı, Qurban Vidadioğlu bu gün informasiya proqramı üçün.